Türkiye İxracatçılar Məclisi 2021-ci il İxracat Çempionları siyahısını açıqlayıb. Türkiyədə ən böyük xarici investor olan Sokar Türkiyə bu siyahıda 8-ci yerə layiq görülüb. Həmçinin Sokar Türkiyənin törəmə müəssisəsi olan Petkim Timin ilk 1000 ixracatçı siyahısında 22-ci sırada yer alıb. Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan, Sokar Türkiyənin layiq görüldüyü mükafatı Azərbaycanın İqtisadiyyat Naziri, Sokarın Müşahidə Şurasının sədri Mikhail Cabbarova təqdim edib. Haliç Kongres Mərkəzində keçirilən tədbirdə ötən il Türkiyədə ən böyük ixracatçı dövriyyəsinə malik olmuş 10 şirkətə mükafatlar verilib. Sokarın Müşahidə Şurasının sədri Mikhail Cabbarov qeyd edib ki, Türkiyədə 2021-ci ilin lider ixracatçı müəssisələr sırasında yer alan Sokar Türkiyə pandemiyanın mənfi təsirlərinə baxmayaraq istehsal prosesini fasiləsiz olaraq davam etdirib. Xüsusilə Sokarın törəmə müəssisələri olan Petkim və Starnez'in inteqrasiyalı fəaliyyəti sayəsində fasiləsiz istehsalatı, yaradılan sinerji, güclü hesabatlılıq və texnoloji transformasiya ilə dəstəkləyərək bu uğura nail olduq. Türkiyənin ilk 10 ixracatçı müəssisəsi sırasında yer almaqdan böyük qürur duyuruq. Dost və qardaş Türkiyənin ixracatına verdiyimiz töhfə bizim üçün xüsusilə önəmlidir, deyə Mikhail Cabbarov vurğulayıb.